Ötən gün Ermənistan Kəlbəcər istiqamətində sükutu yenidən pozdu. Azərbaycan bölmələrinin adekvat cavab tədbirləri nəticəsində hazırda həmin ərazidə vəziyyət sabitdir. Amma bunu Ermənistanın paytaxtı üçün demək olmaz. Belə ki, Paşinyanın əleyhdarları günlərdir Nikolsuz Ermənistan şüarı ilə bir sıra küçə və prospektləri bağlayıb. təxminən 300 nəfərin saxlandığı aksiyada hökumətin istifası və növbədən kənar parlament seçkilərinin keçirilməsi tələb edilir. Sülh danışıqlarının getdiyi bir vaxtda kənardan Ermənistandakı etirazları alovlandırmaq cəhdləri, hətta dövlət sərhədi boyunca atəşqəsin pozulması diqqət çəkir. Anlayırlar ki, sülh doğurdan da prosesi irəlləşə və eyni zamanda şahid edirlər ki, adətən Robert Kacherian və Sers Sarkisyan e Rusiyaya arxalanırdılar. Rusiyanın indi, demək olar ki, zəifləməsi, e, e, tədric onun olması gələcəkdə bu klan üçün hakimiyyətə qayıtmaq şansları sıfıra endirir. Ermənistan hökuməti Azərbaycanın beş bəndli sül prinsipinə əsaslanaraq delimitasiya prosesinin başlanması üçün birgə iki qrupun yaradılmasına artıq razılıq verib. Buna bax, Meyraq İran sözgədən proseslərdə aktiv iştirakçı gismində çıxış etmir. Davamlı aksiyaların nə hesablandığını anlayan Paşinyan isə oponentlərinə fürsət vermək istəmir. Aprel ayının sonuna kimi məlumdur ki, hər iki dövlətin arasında xarici işlər nazirliyi səviyyəsində komissiya təşkil olunmalı idi. Düzdür, danışıqlar var, o komissiya bir mənalı şəkildə e delimitatsiya demarkasiya işlərində məşğul olmalıdır. Ondan sonra ərazi bütövlüyünün tanınması. Biz yenə də onlara süz təklif etdik. İstər Avropa İttifaqının patronajı altında, istər Rusiya görüşləri, digər görüşlər. Bütün bu proseslərdə biz öz istəyimizi ortaya qoyduq. Yəni e, nəzəri cəhətdən müxtəlif söhbətlər olsa, artıq praktik cəhətlərə keçmək lazımdır. Hazırda Azərbaycanla münasibətlərin normallaşması üçün Ermənistana yeni imkanlar yaradılıb. İrəvanın da bu şansdan düzgün istifadə etməsi zəruridir. Revanşizm meyllərinin artması isə Ermənistana yalnız və yalnız faciələr gətirə bilər. Süleyman Həmidov, Zeynal Zeynalov, İTVA xəbər